tane devel vasiyanın kurbanı olmuşam. Oğlum vasiyanı ben hara getmeliyim. Qarabağ əlili olan Sumqayıt şəhər sakini Baxşəliyev Şəmsəddin, prezidentin ona əlil kimi verdiyi evin məhkəmə qərarı ilə əlindən alındığını deyir. 18 min manat kredit götürən Qarabağ əlili devalivasiyadan sonra krediti ödəyə bilmədiyi üçün indi evinin alındığını bildirir və aidiyyəti qurumlardan ona kömək etmələrini istəyir. Kardeş söz azadlığı. Ben de yarım ki uşağları korma. Arama bu yere kalkıyor. Cənab prezident, mehriban xanım, sizə səsləyirəm. Baxın, görün bax, Sumqayıtın icraçıları. Görün Qarabağ əlini nə günə salır. Hörmətsizlik eləyir. Üç körpə uşağına baxın. Qardaş, dövlətdən pensiya alır. Pensiyasından 200 manat çək çəksin. Pensiyasından 200 manat çəksin. Gözlüyü burada kimin əsrəyəsən? Təkrar edəm, bir də yaxşı barmağını belə verəcək. Nə barmağını? Nə barmağını? Harun müəllim, mənə vaxt verin. Heç nə istəmirəm. Bax, üç körpə uşağı mənə hara atın. Nə eləyir? Hara aparın bu körpə uşaqları? Hara aparın bu? Siz deyin, mən də eləyir. Cənab prezident, sizə səslənirəm. Mənə kömək eləyir. Sumqayıtın icraçı məmurları Qarabağlılarım təhqir eləyir. Məni çölə atır. Vəziyyət xəstə. Korona vaxtında məni çölə atırlar.